Qaxın tasmalı kəndində dəmir yolu keçidinin qorunmayan hissəsində bir ailənin üç üzvü müxtəlif bədən xəsarətləri aldı. Nəticə daha ağır ola bilərdi. Rayondakı dəmir yolunun qorunmayan keçidlərində bundan əvvəllər də qəzalar baş verib. Daha doğrusu, belə ərazilərdə qəza təhlükəsi hər gün yaşanır. Qəzanın baş verməsi isə təhlükəsizlik tədbirlərinin görülməsini zərur edir. Bilirik, gələn vaxtı. Çalışırıq ki, mal keçsin, sonra qatar gəlsin də. Nəzarət olsun da, baxsınlar, uşaqlar çıxmasınlar qabağa. Qax rayon ərazisində 6 qorunmayan keçid var. Gün ərzində bu keçidlərdən hər birindən piyadalar, sürücülər istifadə edir. Eləcə də kəndlilər malqaranı buradan keçirməklə örüş aparır. Bəli, bu keçiddən istifadə edənlər hər hansı bədbəxt hadisə yaşanmaması üçün diqqətli olmaq məcburiyyətindədirlər. Baxırıq da, baxırıq necə lazımdır keçmək. Gözlürük, yoxdursa keçirik. Qax rayonu ərazisində nəzarətsiz dəmir yolları çoxdur və hal-hazırda qatar gəlir. Əgər bu yol nəzarətçi olsaydı, hal-hazırda mən burada olmayacaqdım. Çünki bir neçə saniyə sonra buradan qatar keçəcək və bəzi məsuliyyətsiz insanların ucbatından insan həyatına göz görə qəsd olunur. Bəli, keçidlərə nəzarət olsaydı, qəzalar da baş verməzdi. Sakinlər əvvəl gediş-gəlişə gözətçilər tərəfindən nəzarət olunduğunu bildirirlər. Çox təhlükəlidir. Əvvəllər olub burada, indi götürüblər, yoxdur. Yoxdur. Nə qədər müddətdir yadınıza gəlir? Arası bir 10-15 ildir götürüblər. Şəki yol sahəsinin müdiri Əlifsət Yusubovun sözlərinə görə, bunlar dəmir yolunun qorunan keçidləri statusuna malik deyil. Buna səbəb kimi isə o, həmin istiqamətdə hərəkət edən qatarların sıxlığının az olmasını göstərib. Əsasən bizim sahədə qatarların sayının az olması və həmin keçidlərdən keçən avtomaşınların az olduğuna görə keçidlərimizdə qorunmayan keçid statusunda olduğuna görə keçidlərdə gözətçilər yoxdur. İdarə rəsmisinin sözlərinə görə yaxın vaxtlarda bu keçidlərə nəzarətin tətbiq edilməsi gözlənilmir. Sakinləri isə bu keçidlərdən istifadə edərkən ehtiyatlı olmaları tövsiyə olunur. Pərvanə Mustafayeva, Turanə Mahmudova, Mübariz Məmmədov, Qax.